Tanınmış meyxanaçı Orxan Lökbatanlının model Aysu Bədəlizadə ilə sevgili olması xəbərləri medianın gündəmindən düşmür. Biqaz xəbər verir ki, redaktor Aza açıqlama verən meyxanaçı bildirib ki, haqqında deyilənlər yalandır. O heç kimlə sevgili deyil, ailəsində isə heç bir problem yoxdur. Aysunla olan fotolarımız klip çəkilişindəndir. Yaxın günlərdə həmin klip təqdim edəcəyik. Aramızda heç bir sevgi münasibəti yoxdur. Meyxanaçı həyat yoldaşının onunla bağlı səsləndirdiyi fikirlərə də münasibət bildirib. Mənim həyat yoldaşım müsahibə verməyib. O heç mobil telefon işlətmir. Necə müsahibə verib? Orxan Lökbatanlının geniş açıqlamasını videodan izləyə bilərsiniz.